Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərimizin sponsoru Baku City Hospital nöroloq-androloqu Mir Hikmət Qiyasovdur. Böyrəklərinizdəki daşdan tamamilə ödənişsiz icbari tibbi siğorta xətti ilə Pertukan üsulu ilə qurtulmaq istəyirsinizsə 050 662 6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Başlayaq səhiyyə xəbərlərimizi. Erkən nigahlarla bağlı hər hansı bir şikayətiniz varsa 961, yəni 012 961 qısa nömrəsinə zəng edib şikayətlərinizi bildirə bilərsiniz. Eyni zamanda qeyd edim ki, son 4 ayda ölkəmizdə boşanmaların sayı rekord həddədir. Ailə qurmamışdan əvvəl nə etməliyik ki, həddindən artıq uzun ömürlü və xoşbəxt yaşayaq, daha doğrusu ailəmiz uzun ömürlü olsun. Bununla bağlı çox maraqlı bir video izləmişdim. Yaşlı cütlükdən soruşurlar, necə oldu ki, siz 40 ildən çox bir yerdə yaşadınız? Xanım çox gözəl bir cavab verir. Deyir ki, bizim dövrümüzdə oyuncaqları əgər qırılıbsa, düzəldirdilər. İndiki dövrdə isə oyuncaq qırılıbsa, atırlar və əvəzinə yenisini alırlar. Bizim təfəkkürümüzdə sınanı, qırılanı atmaq dəb deyildi, heç bu cür təfəkkürümüzdə yox idi. Ona görə də deyir ki, müasir ailələr ona görə boşanır ki, hər küskünlükdə, hər davada, hər yanlışda, hər səhvdə bağışlaya bilmirlər və ailələr dağılır. Amma biz axı həyat yoldaşını seçəndə onunla bir ömür həyatı getməyi seçirik. Ona görə də, bilmirəm, istənilən halda bu mənfi xəbəri sizə vermək məcburiyyətindəyim, ölkəmizdə boşanmalar rekord həddinə çatır. Erkən nigah halları ilə üzləşənlər. Ailə məcəlləsinin 10-cu maddəsində qadınlar üçün nigah dövrü 18 yaş təyin edilib. Yetkinliyi yaşına çatmayan qızların məcburən nigaha daxil olma halı uşağa qarşı törədilən zorakılıqdır. Erkən nigah halları ilə üzləşdikdə dərhal 961 çağrı mərkəzi və ya baş prokurorluğun sosial şəbəkələrdəki hesablarına müraciət edilməlidir. Qeyd edək ki, bu ilin ilk 3 ayı ərzində Azərbaycanda 10.081 nigah, 5.124 boşanma qeydə alınıb. Meymunlar dünyanı ələ alır filmini yəqin ki, izləmişdiniz. Orada meymunlar yox, insanlar qəfəsdə saxlanılırdı. Bu bir ironiyadır, yoxsa taleyin bizə diktəsi bilmirəm, amma meymun çiçəyinin indi də yeni bir ştammı yayılır. Görəsən, koronavirusa əvəz edəcəkmi və nəsə dəhşətli bir viruslara hazırlaşmalıyıq, yoxsa sadəcə uzaq ölkələrdən birində baş verib bitəcək? Suallarımın cavabı yoxdur təbii ki, amma xəbər çox vacibdir. Mütləq dinləyin, meymun çiçəyinin yeni ştammı yayılır, adı da Mpox. Mpox virusunun yeni ştammı sürətlə yayılmağa davam edir. Virus Kongo Demokratik Respublikasının sərhədində narahatlığa səbəb olub. Səhiyyə rəsmilərin sözlərinə görə yeni ştamm insanlarda ölümlə nəticələnən ağır xəstəliklərə səbəb olur. Epidemiya cinsi əlaqə nəticəsində yayılır, lakin dəridən dəriyə yaxın təmas yolu ilə də ötürülə biləcəyinə dair sübutlar var. Mütəxəssislər deyir ki, yeni ştammın digər ölkə sərhədlərində yayılma ehtimalı yüksəkdir. Xəstəlik hava limanları vasitəsilə yayılır. Yoluxmuş şəxslər sərhədi rahat şəkildə keçə bilər, çünki nəzarət işləri aparılmır deyə əyalətin səhiyyə şöbəsinin əməkdaşı bildirib. Ümumdünya Səhiyyə Təşkilatının rəsmi məlumatına görə, Kongo Demokratik Respublikasında bu il təxminən 8000 hadisə, 384 ölüm qeydə alınıb. Onlardan yarısı 15 yaşdan kiçik uşaqlar olub. Yalançı həkimlər dövrü başladı. Yalançı deyəndə ki, holoqram həkimlər, yəni aparat sadəcə olaraq həkimin görüntüsünü verəcək və kifayət qədər əti qanı olmayan sadəcə elektron həkimlər sizi müayinə edəcəklər. Dediyim kimi, hər zaman son vaxtlar bu fikri təkrarlayıram. Artıq yeni bir eranın başlanğıcındayıq və düşünürəm ki, hər bir ildən sonra çönüb arxaya baxanda fikirləşəcək ki, nə qədər də irəliləmişik. Bu, insanlığa müsbət bir son gətirəcək, yəni sonu müsbəti varsa, yoxsa tamamilə bitirəcək, bilmirəm. İstənilən halda günü-gündən inkişaf edirik və 3D holoqram həkimlər dövrü başladı.
Həkimlərin xəstələri görə bilməyi üçün holoqram texnologiyası sınaqdan keçirilib. Texas xəstəxanasının pasiyentləri bu sınaqda iştirak edib. Hollandiyanın rəqəmsal texnologiya firması HoloConnect ilə xəstəxananın bir qrup işçisi pasiyentlərə həkimlərin holoqram şəklində uzaqdan görmə imkanı təklif etməyə başlayıb. HoloBox adlı texnologiya insanın 3D videosunu nümayiş etdirir və illik $1,900 xidmət haqqı ilə birlikdə $42,000 başa gəlir. Xəstə həkimin çox uzaqda olmasına baxmayaraq onun qutunun içində olduğunu hiss edir. Pasiyent otağa daxil olur, oturur və holoqram həkimlə danışmağa başlayır. Texas ştatının Lancaster şəhərindəki Crescent Regional Hospitalın xəstələri bu xidmətdən istifadə edə biləcək. Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində psixiatrik zəhərli münasibətlər haqqında silsilə verilişlər davam edir. Bu dəfə isə qaynana gəlin, qayın gəlin, baldız gəlin kimi münasibətlər psixiatr tərəfindən insanlara müxtəlif variantlarda çatdırılıb və baxaq görək, hansı formada qayın sağlam münasibət qurmalıdır, gəlinlə onun geyiminə qarışmalıdır ya yox, çox maraqlı veriliş alınıb, mütləq YouTube səhifəmizdən də verilişi tapıb izləyin. Qayın gəlinin geyiminə qarışa bilərmi? Sualı Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın həkim-psixiatri Həlimə Qəmərlinskaya cavablayıb. Doktor deyib ki, qayının gəlinin geyiminə qarışması psixoloji şiddətdir və bu yol verilməz haldır. Qaynata, qaynata dərəcəsində olur və şiddət orada qayın tərəfindən də göstərilir. Və siz deyən, bu hələ mən fiziki şiddət misal gətirdim, siz deyən ki, geyiminə qarışır, bu psixoloji şiddətdir. Yəni, təbii ki, buna yol verilməz, bu artıq başqa bir ailədir və sən qardaşının fikirlərinə önəm vermirsən, onun qərarlarını aşağılayırsan, ləyaqətini aşağılayırsan ki, o əgər öz həyat yoldaşına tutan ki, siz deyən hansı geyim tərzləri icazə verir, hansısa axşam ziyafət yerlərinə o gedir, hansısa bir viçerni paltarlar geyinir, o onun xanımıdır və ona bu xoşdur. Buna qarışırsa, təbii, bu artıq problemdir ki, bu həmin qayın, məsələn, siz gətirdiyiniz sırf örnəkdən deyirəm, fərqində deyil ki, bu nə qədər təhkir edicidir onun öz qardaşına görə. Yəni, öz qardaşını alçatmaq. Bəli. Ki, sən yaxşı kişi deyilsən, mən səndən yaxşı kişiyəm. Mən indi sənin həyat yoldaşına nə olar, nə olmaz öyrədəcəm. Lap böyük qardaş da olsa, kiçik bir qardaş da olsa. Bəli, olmaz. Psixiatr həmçinin ailə daxili zəhərli əlaqələrə də münasibət bildirib. Həlimə Qəmərlinskaya deyib ki, sivil cəmiyyətin mövcudluğu üçün sağlam qohumluq əlaqələrində hörmət və sevgi hissləri üzərində qurulmuş ailələr daha sağlamdır. Verilişin tamamını Səhiyyə televiziyasında və ya Medical Media Life YouTube kanalında baxa bilərsiniz. İşini bitirmisənsə, evə gedirsənsə və işə gəlmək istəmirsənsə, bütün işlərini evdən görürsənsə, daha xoşbəxt işçisən. Bu, yeni araşdırmanın, daha doğrusu, sorğunun nəticələridir. Birlikdə baxaq. Yoxlayın, görün, siz də bu xoşbəxt işçilər arasındasınız, yoxsa yox? Hibrid rejimində işləyən işçilər daha xoşbəxt, sağlam və vaxtlarını səmərəli keçirir. Araşdırma Böyük Britaniyanın işçiləri arasında aparılıb. İşləyən 1026 nəfər arasında aparılan sorğuya əsasən, hibrid iş işçilərinin yuxusu, yemək vərdişləri, stres səviyyələri və ümumi vəziyyətləri üçün çox faydalıdır. Sorğuda iştirak edənlərin 86%-i isə bildirib ki, hər gün işə getmək üçün sərf elədikləri vaxt iş və şəxsi həyat arasındakı balansı yaxşılaşdırmağa kömək edir. İştirakçıların böyük əksəriyyəti həftənin bir hissəsini evdən işləmək nəticəsində daha az yorulduqlarını, stres və narahatlıq keçirdiklərini deyib. Bundan əlavə onlar bu rejimin faydalarını da qeyd edərək, yuxularını tam aldıqlarını, idmana daha çox vaxt ayırdıqlarını və sağlam qidalandıqlarını vurğulayıb. 20 yaşlı xanım bədəninə xına naxışı vurub deyə bütün ayağı suluq içərisindədir. Baxaq görək allergiya nədən yaranıb və necə etməliyik ki, xına bədənimizi eybəcər hala salmasın.
xınadan naxış çəkdi, ayağı suluqladı. 20 yaşlı qadın sol ayağına vurdurduğu xına döyməsi bədənini eybəcər hala salıb. Naxışdan 14 gün sonra həmin nahiyədə qaşınmalar başlayıb. Bundan sonra qadında suluqlar, çapıqlar yaranıb. Müayinə zamanı məlum olub ki, bu suluq və çapıqlar bədənin xınaya olan allergiyasıdır. Mehindi rəssamlığı, yəni xına ilə bədənə naxış vurma ilə məşğul olan ustalar, xına tərkibini yoxlamaq üçün sadə bir test var. Bir boş qapda az miqdarda xına tozunu su ilə qarışdırılır. 2 saatdan sonra qarışıq qırmızı, qara və ya sarı boya ilə səpələnmiş vahid qəhvəyi rəngi alırsa, bu o deməkdir ki, allergi olma ehtimalı yüksəkdir. Mavi çaları olan xınaların tərkibinə indigo qatılması məlum olur. Bu xına da bədən üçün allergiya yaradır. Lakin 2 saatdan sonra xınanın rəngi yaşılımtıldan qəhvəyi rəngə dəyişərsə, bu o deməkdir ki, xına təbiidir və rahatlıqla istifadə edilə bilər. Bugünə olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox maraqlı tibb məlumatı əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.